Dəyərli izləyicilərimiz, Kupçalı həyətinə avtomobil daxil olan Masazır qəsəbəsində 6 nömrəli məktəbin yaxınlığında 569-un yolunda 2 otaqdan ibarət səliqəli, bütün şəraitləri yaradılmış 2 otaqdan ibarət ev seçim təqmirdim. Buraya bizim giriş qapısıdır. Girişdən sağda yerləşir mətbəx. Normal genişlikdə mətbəxi var. Qazı suyu işığı çəkilib. Kanalizasiya mərkəzi kanalizasiya sistemi. Hamamın kafeli metlağı vurulub. Kombi xəttlərinə qədər çəkilib. Elektrik işi görülüb. Bir sözlə 1 manat xərc tələb eləmir hal-hazırda. Hörmətli izləyicilər, sayğaclarına qədər qoyulub. Bildiyimiz kimi bugünkü gün sayğac almaq çətin məsələdir. Bura yataq otağı, bura deyimizin qonaq otağıdır. Sənət Kupçalı dəyərli izləyicilərimiz, gedək səyahətinə tanış edim. Masazır qəsəbəsində lider marketin yaxınlığında, metro istiqamətində işləyən marşrutun yaxınlığında 4 daş kürs üzərindədir. Baxın, həyətimizi heç kim qıraqdan görmür, belə bir həyətin sahəsi. Zirzəmisində girmək olmur, amma havalanmaq üçün yaxşıdır. Kombi xəttləri burada. Buranı kim istəsə belə bağlaya bilər, amma yəni evin sağına soluna keçmək üçün əladır. Üstü paket krişadır, qiymət cəmi cümlətanı 40-ca min manata, hörmətli izləyicilər. 40-ca min. Düzdür, 40 min az pul deyil, amma bugünkü gün qiymətlərin qalxdığı bir vaxtda bir ev üçün 40 min manat heç nədir, dəyərli izləyicilər. Sağ olun, salamatçılıqla qalın, görüşərik.